Salam ədə kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində yenə gözəl bir şəxsi tikili ev təqdim edirəm. Bura evin həyət hissəsidir. Qeyd edirəm ki, evimiz 3 sot yarım torpaq sahəsində yerləşir və 5 otaqlıdır. Şəxsi tikilidir. Və bura evin yan hissəsidir. Burada əlavə olaraq basen düzəldilib. O gördüyünüz kimi içi betonlanıb, qıraqlar tikilib, amma tamamlanma işləri qalıb. Buranı da ə, oturub durmaq üçün ə, bir setka yer düzərdiblər. Yerin betonluğu var qalıb ə, xırda xuruş işləri. Burda ünvanı üçün yer qoyublar, trapan yeridir. Evin üz görünüşü baxın bu formadadır. Ev mansar tiplidir. Yəni birinci mərtəbəsi tam ola mərtəbədir, ikinci mərtəbəsinin bəzi otaqları hündürlüyü yəni mansar tiplidir, amma kifayət qədər hündürlüyü var. Deməli 5 otağlıdır. Aşağı mərtəbədə yerləşir zal otağı, bir yataq otağı, mətbəx və e, hamam otağından ibarətdir. Evimiz can təpə deyən ərazidə yerləşir. Çox hündür və havalı yerdədir. Yoldan e, bir xeyli içəridədir. Ona da deyim, biləsiz bərabər başdan. Yoldan içəridədir, amma çox sakit yerdədir və hündür yerdədir. Keçə evin içi ilə, otaqları ilə sizi yaxından tanış eləyim. Bütün kommunal xidmətləri var. Qaz, su, işığı, kanalizasiyası və sənədlər də tam olaraq qaydasındadır. Bu evin giriş hissəsidir. Ev çox yüksək keyfiyyətlə və yüksək zövqlə təmir olunub. Baxın, belə bir, bir girişi var. Girişdən sol tərəfdə yerləşir evimizin qonaq otağı. Buyurun, sizi ətraflı tanış edəyəm. Qonaq otağının 3 pəncərəsi var, üstü də işıqlıdır. Baxın, belə bir geniş qonaq otağı var. Evdə kondisionerlər, kombi və mətbəx mebeli saxlanılacaq. Əlavə avadanlıqlar saxlatmaq istəsənsiz, qiymətlər danışıb razlaşmaq mümkündür. Buradan da evin ümumi görünüşünü sizə göstərim. Keçək evin digər otaqları ilə və mətbəxi ilə sizi tanış edəyim. Deməli koridor bir daha sizə göstərin. Bu formadadır. Bura evin mətbəx hissəsidir. Mətbəx mebeli yeni yığılıb, təzədir. Yəni özünüz gəlsəniz, inşallah şahid olacaqsınız. Qiymət də çox münasibdir. Dəyərindən qat-qat aşağı təklif olunur. Yəni təcili olduğu üçün çox münasib qiymətə təklif olunur. Bura evin hamam otağıdır. Gördüyünüz kimi tam təchizatlı və çox genişdir. Asma tavanla yığılıb, yer istilik poludur. Yüksək səviyyədə yığılıb, təmir olunub. Bura evin birinci mərtəbədə yerləşən, deməli bura evin birinci mərtəbədə yerləşən yataq otağıdır. Baxın, otaq çox genişdir. Hətta əşyalar yığılıb otağa və otağın genişliyini itirməyib. İşıqlıdır, pəncərəsi həyətə baxır. Belə bir xüsusi dekor olunmuş Yaxşı, otağlarımız yatağın üstündə belə bir xüsusi dekor olunmuş işləmələr var. Keçək evin ikinci mərtəbəsi ilə və otaqları ilə sizi yaxından təqiş eləyim. Bu da koridorun ümumi görünüşüdür. Bizi izləməyə və videolarımızı bəyənməyi unutmayın. Qalxırğ evin ikinci mərtəbəsində. Əziz izləyicilərimiz, biz Qalxırğ evinin ikinci mərtəbəsində, ikinci mərtəbənin ümumi görünüşünü sizə göstərirəm. Yuxarı qalxın kimi belə bir böyük bir zal hissəsi var. Baxın. Qeyd etdim ki, mansar tiplidir, ikinci mərtəbəsidir, amma hündürlüyü kifayət qədərdir. Yəni əyilib gəzməyə ehtiyac yoxdur. Tam olaraq hündürlük insanı qana edir. Bura obşal zal kimi yığılıb. Burada iki əlavə yataq otağı var. Otaqlardan biri budur. Baxın, belə bir otaqdır. Bura da tam əşyalar yığılıb. Kifayət qədər geniş sahəsi qalır. 2-ci mərtəbədə də hamam otağı yerləşir. Baxın. Sadəcə olaraq buranı təmir eləməyiblər və buranı artıq əşyaları yığmaq üçün istifadə eləyirlər. Və 2-ci mərtəbədə olan belə bir, bir yekə e, yataq otağı var. Buranı da təkrarsız təşkil göstərim. Baxın. Hər bir otağın işıq düşən pəncərəsi var. Heç bir otağın qarşısı bağlı deyil və buranın e, baltama çıxmaq üçün yerə qoyulub. Qabsı bağlıdır. O da qismət olar, inşallah gəlib görərsiz. Evin satış qiyməti 95.000 manat deyilir. Real alıcıya qiymətdə müvafiq endirim olacaq təbii ki. Satışda hər qiymətə bina və həyət evlərimiz, torpaq sahələrimiz mövcuddur. Kanalı abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.